Yenilməz qadın, şəhid Tacəddin İsmailzadənin anası Aygün xanımın ad gününə. Ay baxışı gülən qadın, ürəyində dərdin böyük. Bu həyat keçiyinə yükləyibdir ən ağır yük. Bir də görüm ki, sən necə səbr ilə dayanmısan, heç kəs bilməz ürəyində neçə gecə tək yanmısan. Şəhid vermisən oğlunu, qardaşını itirmisən, xəstə düşən bacını da öz yanına gətirmisən. Atan, anan qocalıbdır, sənin qayğını gözləyir, bir əlin də səhər axşam onları da əzizləyir. Gah qaçırsan tədbirlərə, şəhidini yaşatmağa, sənə dəyər verənləri çalışırsan ucatmağa. Nümunəsən hər bir kəsə, mən də səndən güc alıram. Sınaqların qarşısında sənin kimi dayanıram. Sınaqların qarşısında sənin kimi